mən bunu xüsusi də vurğulamaq istəyirəm, Maksim. Bunu xüsusi vurğulamaq istəyirəm. İnsanlarda neçə sifət var ha? Deyir ki, olmasın bu olsundan bir söz gətirəcəydim, amma gətirmirəm. Utanmasan oynamağa nə var ki? Mən bu utanmaz, xarakdersiz, min sifətli, yəni mənim adımdan danışacaq gücə sahib ola bilməzsən, çünki mən xarakdersiz insanlardan uzağam. Məni çox yerdə görə bilməzsiniz, çox tədbirlərdə də görə bilməzsiniz, çox insanların da yanında görə bilməzsiniz. Çünki niyə? Mənim bir sifətim var. Bir sifətim var. Bilirsiniz, bu sözü çox bəyənirəm. Deyir ki, pulunu itirdiyin zaman heç bir şeyini itirmirsən. Sağlığını itirəndə bir şeylərini itirirsən. Amma xarakterini itirdinsə, hər şeyini itirirsən. Bunu heç vaxt unutmayın. Xarakterini itirdinsə, hər şeyini itirirsən. Baxın, pulunuz itə bilər, bir şeyləriniz getməyəcəkdir. Puldur, təkrar yenə qazana bilərsiniz. Sağlığınızı itirəndə doğrudur, bir şeylər gedəcək. Amma xarakterinizi itirdinizsə, hər şeyinizi itirəcəksiniz. Mən xoş gedəm Hidayət qızıyam. Hər şeyimi özüm yaratdım. Kimsə kopya eləmədim. Kiminsə çörəyinə bahis olmadım. Halallıq vermədiklərim var. İnsanlar olubdu, zəng eləyib məndən halallıq almağa. Mən heç telefonuna cavab verməmişəm. Səs atıb cavab belə yazmamışam. Çünki layiq bilməmişəm. Sən kimsən ki, sənə halallıq verəm? Dedim bu sözü. Yəni, indi rahat. Əziyyət çəkirəm. Hörmətli Elnurə xanım, 13 ildir və utanmaz insanları sevmirəm. Mən deyirəm ki, bir insan utanmaq hissini itiribsə, faciə onda baş verir. Bir insanda əgər utanma bir hissi olar da, bir ayıb deyilən, bir yerimi bilim, bir ar damarları çatlayıb, ayıb deyil. Nəyə də, yoxdur da çoxunda. Yoxdur da, yox. Dedin, insanların neçə özü var? İki deyil daha, 40-dır, 40. 40 nədir? Hörmətli Elnurə xanım, mən artıq çıraqla 40 üzdə axtarıram. Milyon. Balaca balamızı mən çox fikirə, şəfa yox, onlara elə deməyin. Mən bugün gözəl İnstagramda bir Elmanımı buradan salamlayıram. Elman mənim üçün gözəl videolar hazırlayır, mən də onu paylaşıram. Bugün çox gözəl bir səhər günaydın demişəm sizə. Bu belədir. İyilərə, yəni gözəllərə, yaxşılara günaydın, kötülər oyanmasa da olar. Yəni pislər oyanmasa da olar.